Bura, Nahçıvan'ın Ordubad bölgesinde, Gilan çayın araza töküldüğü yerde yerleşen, koynu sirlerle dolu haraba Gilan'dır. Küçük Kafkaz'ın Zengezur sıra dağlarının canıb ətəkləri bir-birindən çaylarla ayrılan ümbit torpaqlı vadilərdən ibarətdir. Arxeoloji tədqiqatlar burada hələ 4000-4500 il əvvəl inkişaf etmiş cəmiyyətin olduğunu sübut edir. Qədim sivilizasiyanın nadir nümunələrindən olan sonralar müharibələr və təbii fəlakətlər nəticəsində xarabazarlığa çevrilən bu şəhərdə xalqımızın zəngin tarixi yatır. Zəngin arxeoloji abidələrin olduğu bir yerdə şəhər yaranmaya bilməz. Yəni, şəhər mədəniyyətinin kökü elə o 2-ci minillikdən başlayırdı. Eramızdan əvvəl 2-ci minillikdən, 3500 il, 4000 il bundan başlayırdı. Çünki həmin dövrdə inkişaf edən iqtisadiyyat, mədəniyyət, eyni zamanda bu ərazinin o iki çayın birləşdiyi yerdə yerləşməsi, onun həm də inzibati siyasi mərkəz olması burada şəhərin yaranmasına şərait yaratmışdı. Bu şəhərin yaranması da arxeoloji tapıntılar göstərir ki, antik dövrdə, yəni eramızdan əvvəl 4-cü, 3-cü əsrlərdə artıq xarabacılanın yerləşdiyi ərazidə şəhər mədəniyyəti var idi, şəhər var idi. Bunu həmin dövrə aid tapılan 2-ci Mitridatın adından kəsilmiş pullar, Roma qızıl pulları, eyni zamanda zəngin keramika məmulatı, həmin dövrə keramika məmulatı bu dövrdə şəhərin artıq yarandığını göstərirdi. Eyni zamanda qeyd etmək lazımdır ki, bu şəhər yaranan müddətdə, artıq əhali, yəni əhali artıq bu dövrdə 2-ci minillikdən sonra həm də müdafiə sistemi axtarırdı. Yəni müdafiəsi güclü olan bir yer axtarırdı. Bu da şəhərin indiki o Narın qalası olan əraziydi. Yəni çaydan qismən kənarda yerləşsə də şəhərin Narın qalası bu güclü o coğrafi mühitlə müdafiə sistemi üzvi əlaqəli olduğuna görə əhali burada məskən salmışdı. Eyni zamanda yəni müdafiə sisteminin bir neçə pilləli olması da məhz o Narın qalanın burada seçilməsi ilə əlaqədar idi. Şəhərin burada salınması eyni zamanda şəhərin su təchizatını qismən çətinləşdirsə də, lakin şəhərin bu dağların, təpələrin üzərində yerləşməsi çoxlu, yəni əhalinin sıx olduğu vaxtlarda da əkin üçün torpaq sahələrinin tutulmamasına şərait yaradırdı. Yəni əhali dağın üzərində yaşadığından həmin dağların ətəkləri Gilan çaydan çəkilən su kanalları vasitəsilə əkilib becərilirdi. Şəhərin özünün o şəhər salmasında ümumi bir planının çox düşünülmüş bir plan əsasında şəhər salınmışdı. Eradan əvvəl 2-ci əsrə aid Parfiya pulları, Eranın əvvəllərinə aid Roma qızıl sikkələri artıq antik dövrdə Kiranın inkişaf etmiş şəhər olduğunu göstərir. Bu zamanlar Şərqi Anadoludan Xəzər dənizinə qədər Araz boyunda Hun köhlü, Basil, Nağ, Bulgar tayfaları yaşayırdılar. Dünyanın qəribəlikləri əsərində məlumat verilir. Kiran Araz sahilindədir.
tikililəri daşdandır. Möhtəşəm qalası var. Şəhərin müdafiə sistemində ən önəmli, ən güclü yeri şəhərin narınqalasıdır. Şəhərin narınqalası yerləşən dağın özünün orijinal quruluşu var. Bu dağın şərq tərəfi sıldırım qayalıq, şəhərin şərq tərəfi dərədən 170 metr hündürdə yerləşir. Yəni narınqalanın əlavə müdafiə divarları tikilməsinə ehtiyacı yox. Lakin narınqala yerləşən dağın qərb tərəfi nisbətən yamaclıqdır. Buradan düşmən bir neçə yerdən Narınqalaya hücum eləyib, yəni qalxa bilərdi. Məhz həmin yerlərdə dağın döşündə qarşı kəsən divarlar işlənib, yəni bir tərəfli divarlar. Yəni o divarların şəhərə tərəf olan hissəsi var, amma dağa tərəf olan hissəsi yoxdur. Yəni bu divarlar bir tərəflidir. Dağın yamacına sıldırımlıq verib. Yəni ki, o dağa qalxmağın mümkünsüzlüyü eləyib. Bax, həmin divarlar bir neçə yerdə işlənib. Ondan başqa da o şəhərin narınqalası yerləşən dağın qərb tərəfi ilə şəhərin məhəllələri arasında bir dərə vardır. Bu dərənin məhəllələr olan hissəsində narınqalanın qərb müdafiə divarı yerləşir. Burada da 6 bürcü olan qala divarı idi. Bunun 6 bucaqlı, dairəvi, 4 bucaqlı bürcləri var idi. Bu qala bu müdafiə divarının əsas təyinatı, yəni funksiyası ondan ibarət idi ki, birinci qalaya, narınqalaya hücum eləyən düşməni, yəni o dərədən keçib hücum eləyən qalxmalı idi narınqalaya, onların qarşısını alırdılar. Yəni onları məhv eləmək üçün o müdafiə divarı tikilmişdi. Eyni zamanda şəhərin məhəllələrini qoruyurdu. Yəni iki elə bir funksiya daşıyırdı, iki təyinatı var idi. Həm narınqalanı müdafiə eləyirdi bu qərb müdafiə divarı, eyni zamanda şəhərin məhəllələrini müdafiə eləyirdi. Əgər düşmən buradan da keçə bilsəydi, yəni şəhərin qərb müdafiə divarını, şəhərin məhəllələrini alandan sonra qərb müdafiə divarını da alıb narınqalaya yaxınlaşa bilsəydi, yenə onun qalaya qalxmaq imkanı yox idi. Yəni ki, narınqalanın girişində, özünün girişində o dağın lap qurtaracağında, şimal qurtaracağında bir neçə qüllə var idi ki, o əsas giriş yolunun qarşısını alırdı. Yəni bu şəhərin müdafiə sistemində o narınqalanın belə həm yüksək dağın o üzvi surətdə relyefçər coğrafi mühitlə uyğunlaşması, eyni zamanda süni müdafiə divarlarının tikilməsi qalanı alınmaz eləyirdi. İkinci əsrin müəllifi Zəkəriyyə Qəzvini yazır. Kiran Türk şəhəri. Azimi deyir ki, orada gümüş mədəni vardır. Bir bulaq vardır ki, onun suyunda daş qaşdan başqa hər şey batır.
şəhərin çox düşünülmüş planı vardır. Şəhərin özü dağlıq ərazidə yerləşdiyindən, dağlıq təpəlik ərazidə, şəhərin məhəllələri təpələrin üzərində yerləşir. Hər məhəllənin də narınqaladan başqa özünün müdafiə sistemi var. Yəni, o şəhərin məhəllələrindəki evlər var, iki mərtəbəli evlər. Onların kənar divarları bir-birinə birləşikdir, həm də nisbətən enlidir şəhərin, yəni daxildəki divarlardan nisbətən enlidir. Bu da onun müdafiə xarakteri daşıdığına görə bu şəkildə onlar inşa olunur. Şəhərin planlı sürətli işləməsini bir də o dəlillət edir ki, şəhərin qəbristanlığı ayrıca təpənin üzərindədir. Yəni şəhərdən tamamilə o balaca dərə, o vasitəsilə ayrılan təpənin üzərindədir. Bunu bir şey qeyd eləmək çox yerinə düşərdi ki, Orta Asiyada, Yaxın Şərqdə bütün o şəhərlərin sistemi, müdafiə sistemi, onun planlaşması bir-birinə çox oxşardı. Yəni ki, bu, bax, Əfrasiyabda, Səmərqəndin, qədim Səmərqəndi belə adlandırırlar, onda da qəbristanlıq şəhərin kənarında yerləşir. Eyni zamanda sərdabələr hamısı bir yerdə, qrup şəkilində inşa edilib. Bax, Xarabacılanda da belədir. Bax, şəhərin planlaşmasında onun su ilə təchiz olunması, yəni şəhərin şərq tərəfində o böyük iki dağ silsiləsinin, Zəngəzur dağlarının cənub ətəyində yerləşən bu dağ silsiləsinin arasında müdafiə sisteminə daxil olan şərq divarlarının eyni zamanda su bəndi rolunu da oynaması vardır. Yəni, o divarların buna deməyə, bunu belə ehtimal etməyə əsas verən həmin divarların onun özülünün 22 metr enində olması bunu deməyə əsas verir. Yəni, müdafiə divarının özülünün bu enində olmasına heç bir lüzum yox idi. Yəni ki, 5-10 metr dolardı, 6 metr dolardı. Bunun 22 metr olması, eyni zamanda o yerin relyefi göstərir ki, bax, orada su yığılıb vaxtilə və eyni zamanda şəhərin həm müdafiə sisteminə daxil olub bu göl məsələ, yəni ki, o gölü keçib gəlmək lazım idi, həm o gölün, təbii, süni yaradılmış gölün özü də şərq müdafiə divarı vasitəsilə müdafiə olunurdu. Onun özü də. Yəni, o müdafiə divarının birbaşa gəlib qalaya, narınqalaya birləşməsi üzvü surətdə şəhərin şərq tərəfdən müdafiə sisteminin çox güclü olmasını göstərir. Yəni ki, qaladan 180-170 metr hündürlüyündə yerləşən narınqaladan həm müdafiə sisteminin, o şərq müdafiə divarının özü qorunurdu. Müdafiə sistemi qalası da, yəni divarları da, 6 bürclü şərq müdafiə divarları da həmin o yaradılmış gölməçəni qoruyurdu. Eyni zamanda o müdafiə rolunu oynayan şərq divarının ona paralel qalanın dibinə o zamana görə, yəni suyun altında qalmış, gizli, o zamana görə indi aşağıya çıxıb tunel də vardı. 3-4 metr enində daşla o tağ şəklində işlədilmiş tunel də vardı. Yəni ki, su gölün dibindən də o yamac olduğuna görə o tunellə düz qalanın dibinə qədər gələ bilirdi. Yəni qaladan pilləkənlər düzəltməklə o 30-40 metr düşməklə oradan su götürmək mümkün idi. Yaxın Şərqin bir çox tanınmış şəhərlərində memarlığın inkişafına təsir etmiş, ən mürəkkəb həndəsi ornamentlərlə bəzədilmiş, gülləvari türbələri ilə tanınan Naxçıvan Memarlıq Məktəbinin nadir nümunələrindən biri Xarabagilandadır. 12-ci əsrin 70-ci illərində Əcəmi Əbubəkroğlu tərəfindən tikildiyi ehtimal olunan bu türbənin Əcəmi yaradıcılığının öyrənilməsində, Naxçıvan Memarlıq Məktəbinin tədqiqində mühüm əhəmiyyəti vardır.
Müqəddəsi 10-cu əsr. Araz üzərində minə qədər şəhər olmuşdu. Burada böyük şəhərlər, sulu çaylar, gözəl kəndlər, hörmətli və düz danışan adamlar vardı. Burada qiymətli balıqlar və dadlı meyvələr olur. Azərbaycan memorial abidələrinin, yəni türbələrinin bir daha doğrusu son vaxtlar nəzər deyim bir kəşfi də ondan ibarət idi ki, Naxçıvan memarlıq məktəbinə aid olan ən möhtəşəm abidələrdəndir. Eyni zamanda Naxçıvan memarlıq məktəbinin yaradıcısı olan Əzəmi Əbubəkir oğlunun 1162-ci ildə Yusif ibn Küseyr oğlu türbəsini tikməsi, sonra da 1187-ci ildə, yəni 25 il bundan ondan sonra Möminə Xatın türbəsini tikməsi memarlar arasında bir sual doğururdu ki, bəs necə olub ki, Əcəmi Əbubəkir oğlu 25 illik tarixi dövrdə ortada heç bir onun abidəsi yoxdur. Yəni, tikdiyi bir türbə və yaxud da istimai bina kompleksi yoxdur. Cuman eləyirlər ki, ola bilər başqa şəhərlərdə işləyib. Yəni ki, Azərbaycanın başqa şəhərlərində, Təbrizdə, ya başqa şəhərdə, Marağada, başqa şəhərlərdə. Çünki memarlıq, Naxçıvan memarlıq məktəbinə aid abidələr Orta Asiyadan ta yaxın şərqdə, yaxın şərqin bir çox şəhərlərində var idi. Yəni, o memarlıq məktəbinin əlamətləri var idi. Bunun bir neçə səbəbi var idi, ona görə ki, həmin dövrdə müharibələr nəticəsində elə sərkərdələr var idi ki, onlar sənətkarları da özləri ilə apardılar. Yəni, Naxçıvandan gedən sənətkarlar tərəfindən dişlənirdi, bu səbəbdən də olurdu. Lakin, Xarabacılanda aşkar edilən türbə, yəni o türbənin Möminə Xatın türbəsi ilə Yusif ibn Küseyr türbəsi arasındakı bir dövrdə 12-ci əsrin 70-ci illərində tikilməsi şəksiz artıq sübut olunur. Çünki həmin türbənin bir neçə üzündəki ornamentlərin həm kompozisiyası, həm onlarda işlədilən kiçik miniatür kərpislərin formaları, o türbənin özünün planı Yusif Küseyr oğlu ilə Möminə Xatın arasındakı bir dövrdə tikildiyini göstərir. Yəni, bu türbə özünün mürəkkəbliyinə görə Möminə Xatına çatmasa da, Yusif Küseyr oğlunun türbəsindən olduqca mürəkkəb bir formada tikilən türbə idi. Eyni zamanda ornamentlərin bir hissəsi, bir üzünün ornamenti, əgər Küseyr oğlunun türbəsinin bir üzünün ornamentlərinin eyni ilə təkrar etsə, başqa bir türbənin üzü, bir üzünün forması Möminə Xatın türbəsinin o ornamentlərinin kompozisiyasındaydı. Yəni, həm o türbədən, həm də bu türbədən burada elə bir ki, ornamentlərinin istifadə olunmuşdu. Yəni, bu Yusif Küseyr oğlunun türbəsində istifadə olunandan sonra Xarabacılanda o Xarabacılan türbəsinin ornamentlərindən eyni zamanda Möminə Xatının türbəsində də istifadə olunmuşdu. Yəni, daha mükəmməl forması həmin türbələrin, yəni Əzəmi Əbubəkir oğlunun şah əsəri Möminə Xatın, bax, Xarabacılan türbəsindən sonra tikilən bir türbə idi. Daha da təkmilləşdirilmiş bir türbə idi. Xarabagilanın ictimai tikilləri içərisində diqqəti cəlb eləyən, 11-ci əsrin əvvəllərində inşa edilmiş karvansara kompleksidir. Burada buxarısı olan yaşayış otaqları, yük ambarları, dincəlmək və gözləmək üçün dəhlizlər, namaz otağı və dəvələr üçün ayrıca həyət olmuşdur. Bu kompleks Azərbaycanın orta əsr şəhər tipli
kervansaralarının ən yaxşı nümunəsidir. İkinci, 13. əsrdə yaşamış Yaqut Əl-Əməvi yazır. Kiran, Təbriz və Beyləqan arasında yerləşən Azərbaycan şəhəridir. Yarandığı dövrdən şəhərin öz sənətkarlığı dən gəlib. Yəni, sənətkarlığın müxtəlif sahələri Kiran şəhərində olub. Ən güclü sahəsi də sənətkarlığın dulusluluğu idi. Çünki şəhərin adının özünün kökündə də hələ mütəxəssislərin bəziləri ehtimal edir ki, Cilan, yəni burada cilin daha çox olmasından, hətta Soyev deyir ki, biz şəhərin ərazisini gəzəndə o qədər cil qablar gördük ki, yəni ola bilər bu bir adətlə bağlıdır, yəni cil qabları ilə yerin üstündə binaların yanında sındırıb töküblər. Doğrudan da şəhərdə dulusluluq geniş inkişaf edib. Yəni, dulusluluğun bütün növləridir. Yəni, çaşı qabları istehsalı burada güclü olub. Demək olar ki, təyinatı müxtəlif olan, yəni, əsas süfrə qabları şəhərdən özündən kənardakı qəsəbələrdə, yaxın şəhərlərə də aparılır. Elə qablar vardır ki, o qabların təyinatını müəyyən eləmək də çətindir. Yəni, nə məişətdə istifadə olunur, bunlar cadugərlərin ancaq özlərinin o gizli surətdə içərisinə ya üstünə dualar yazdığı qablar var ki, yazıb sonra üzərindən qoplu ördürdülər. Yəni, bu dulusluğun özünün sirləridir. Onu yəni, bir alan bilirdi, bir də onu verən cadugər bilirdi. Bu gil qabların həm güyümlər var idi ki, o su sistemin gətirmək üçün onlar da müxtəlif ölçülərdə buraxılırdı. Eyni zamanda küp qablar var ki, onların da üzərində alınmış haşiyələrdə, yəni kəmərələrin içərisində yenə bir kəmərədə üzümün giləsi, yenə çiçəyi, yenə yarpağı stilləşdirilmiş o sferekonus qabların üzərində olan naxışlar eyni ilə küplərin üzərindədir. Yəni, bu qabların o üzümlə bağlı olması o yerli istehsalla bağlıdır. Yəni, bu tip qablar yalnız şərab istehsalında, onun daşınmasında istehsal olunurdu. Və sənətkarlıq Xarabacılanda ən yüksək inkişaf formasını 12-ci əsrdə çatmışdı. Yəni, bütün Azərbaycanın intibah dövrü hesab olunan 12-ci əsrdə. Sasanilər dövründə tez-tez hücumlara məruz qaldığından şəhərin müdafiəsi möhkəmləndirilmiş, ətrafında çoxlu kiçik qalalar tikilmişdir. Bu qalaların adları Kələntər Dizə, Sumbatan Dizə, Qoşa Dizə, Baş Dizə kəndlərinin adlarında indiyə dək saxlanmışdır. Şəhər 7-ci əsrin ortalarında ərəblərin, 13-cü əsrin əvvəllərində Çingiz xan qoşunlarının dağıdıcı hücumlarına məruz qalmışdır. Cəsirdə yaşamış Yəqubi yazır. Deyirlər ki, Araz sahillərində 300-ə qədər dağılmış şəhər var. Onlar haqqında Qurani Kərimin 25-ci surəsinin 40-cı və 41-ci ayələrində deyilmişdir. Biz Ad, Əmud,
ve Araz tayfalarını mehv ettiler. Şehir çok təəssüf ki, bu inkişaf dövrünü uzun müddət yaşaya bilməmişdi. Həm işğallar, vaxtaşırı devam edən işğallar şəhərin həm iqtisadiyyatını dağıdırdı, həm şəhərin tikintilərinin dağıdılmasına səbəb olurdu. Daha çox dağıntı isə 14-cü əsrin sonlarına təsadüf edən zəlzələ idi. Bu 14-cü əsrin sonlarına ona görə deyirəm dəqiq məlumatdır ki, həmin dövrdən sonra bütün tapılan numizmatik materiallar, yüzlərlə tapılan orta əsr pulları ondan sonra tapılmır. Yəni kütləvi sürətlə 14-cü əsrin sonuna qədər tapılan yaşayış yerindən numizmatik materiallar ondan sonra tapılmır. Yəni keramik istehsalı artıq bu dövrdən sonra olmur. Yəni o zəngin keramik istehsalı bu dövrdən ondan sonra olmur. Eyni zamanda xarabacılarının yaxınlığında həmin dövrdə olmuş zəlzələnin mərkəzi, yəni episentri vardır. Bu zəlzələnin episentrinə ilə baxanda zəlzələnin nə dəhşətli olduğu, nə dərəcədə dəhşətli olduğu, onun hansı güclü olduğunu da təsəvvür etmək mümkündür. 14-cü əsrin sonunda xarabacılan zəlzələn nəticəsində dağıdıldıqdan sonra bu ərazidə, bu bölgədə həyat dayanmamış, inkişaf eləmiş. Yəni xarabacılan ənənəvi olaraq öz inkişafını, xarabacılanın inkişafı xarabacılandan 2-3 kilometr cənub-qərbdə yerləşən Cilan çayının, Araz çayına töküldüyü yerdə yerləşən Aza şəhəridir. Buna elə xarabacılan öz adını da qismən vermişdi, buna Aza Ciran deyirdilər. Aza Ciran, yəni ki, bu xarabacılanın da adı bu Aza şəhərinin adında istifadə olunurdu. Zamanında çağlayan gün. Asman sarayların gelimli gedimli dünyada şad hürrem yaşayan adamların vardı. O şanlı şöhretli günlerin nec oldu? Tanrı mı qarğıdı seni? Özüm boyda xarabalığa döndün. Darınma. Darınma. Her daşın altında bir tarih yatır. Benim şehrim. Benim şehrim. Halkımızın daş yaddaşı haraba giran. Sende tarihimizin çok sirleri yatır. Tədqiqatlar tariximiz, mədəniyyətimiz, incə sənətimizin oxunmamış səhifələrini aşkar edəcəkdir. Duyuram ki, gülən şəhər öz yurdumun səhəridir. Duyuram ki, Gilan şəhər Azərbaycan şəhəridir.